Azərbaycanın başının üstündə bir kabus əmələ gəlib, o da Tarif Şurasıdır. Heç kim bilmir ki, orada kimlər var. Redaktor Nöqtaz xəbər verir ki, bunu Milli Məclisin deputatı Tahir Kərimli parlamentin bugün keçirilən plenar iclasında deyib. Bir də gördün qiyməti qaldırdılar, heç kim də cəmaatın qabağına çıxmır. Bütün işlər qalıb deputatın üstündə. Tarif Şurası hansı hüquqlu insanların rifahının yaxşılaşdırılmasını pozur? Mənə elə gəlir ki, təcili olaraq Tarif Şurasını ləğv etməliyik. Biz heç bilmirik ki, nə vaxt da qədər bahalaşma olacaq. Prezidentin gördüyü işə bu qədər kölgə salmaq lazım deyildi, deyə deputat bildirib. Tarif Şurasının içməli suyun qiymətinin 2 qat qaldırılması barədə qərarını ekspert Natiq Cəfərli şərh edib. Redaktor Nöqtaz xəbər verir ki, Natiq Cəfərli hər şeydən öncə Azərsu Açıq Səhmdar Cəmiyyətinin rentabilli işləməməsinin səbəbinin axtarılmalı olduğunu bildirib. Onun sözlərinə görə adiyyəti məmurların qiymət şişirtməsi və yeyinti ilə vurduğu ziyanların üzə çıxarılmalı, aydınlaşmalı aparılmalı, sonra qərar verilməli idi. İndiki halda isə məmurların bu yeyintisi əhalinin hesabına kompensasiya edilir. O həmçinin vurğulayıb ki, bu Azərsu Açıq Səhmdar Cəmiyyətinin xarici şirkətlərə satılması ehtimalını da artırır. Mümkündür ki, dövlət xarici sərmayələri cəlb etmək üçün su satışını xarici ölkə şirkətlərinə satsın. Buna əsaslanaraq Natiq Cəfərli elektrik enerjisi və təbii qazın da qiymətinin artılacağını proqnozlaşdırıb. Biz Cənubi Qafqazda sülhün bərqərar olması üçün diplomatik həll yolu istəyəndə, buna razı olmayanlar indi siyasi çözüm istəyirlər. Bəli, biz buna da razıyıq. Yeni Sabah Nöqtaz xəbər verir ki, bunu Türkiyənin Xarici İşlər Naziri Mevlud Çavuşoğlu, Hakim Ədalət və İnkişaf Partiyasının Antalya'da keçirilən kongresində bildirib. Çavuşoğlu qeyd edib ki, Türkiyə yeri gələndə sakit gücünü, yeri gələndə də sərt gücünü istifadə edə bilib və Türkiyənin, Türk millətinin əleyhinə olan oyunları pozmağı bacarıb. Suriyada, Liviyada, Şərqi Aralıq dənizində, Qarabağda olanlar göz önündədir. Dağlıq Qarabağda 30 ildir işğal vardır, zülüm vardır. Dəfələrlə diplomatik həll yolu irəli sürdü, razılıq olmadı. Nə oldu? Can qardaşımız Azərbaycan döyüş meydanına girdi, haqqını, işğalda olan torpaqlarını geri aldı. Amma indi diplomatiya, siyasi həll yolu istəyirlər. Bəli, biz buna da varıq. Cənubi Qafqazın rifahı üçün 3+3 formatında 2 tərəfli, 3 tərəfli görüşlər davam edir. Bölgədə atəşkəsə nəzarət edirik. Ermənistan bu dərslərdən də dərs alıb, düzgün davranarsa ən çox qazanc götürən Ermənistan olacaq. Suraxanı rayon icra hakimiyyətinin başçısı Əziz Əzizov və aparatın əməkdaşları vətən torpaqlarının düşmən tapdağından azad olunmasında qəhrəmanlıq göstərərək şəhidlik zirvəsinə ucalan igid oğullarımızdan biri Əsgər Fərhad Babayevin ailəsinə baş çəkərək yardım göstəriblər. Yeni Sabah Nöqtaz xəbər verir ki, 1992-ci ildə dünyaya göz açan şəhidin keçirdiyi şərəfli ömür yolundan söz açılaraq ruhuna dualar edilib, xatirəsi qürurla yad olunub. Şəhidlərimizə olan hörmət və ehtiramını bildirən rayon icra hakimiyyəti başçısı Əziz Əzizov, Ali Baş Komandanın rəhbərliyi ilə şanlı ordumuzun gücünün qüdrəti sayəsində işğaldan azad edilmiş torpaqlarımızda bugün müqəddəs üç rəngli bayrağımızın dalğalanması naminə düşmən qarşısında bütün çətinliklərə sinə gərən əsgər və zabitlərimizin, hərbçilərimizin misilsiz şücaətindən gələcək nəsillər üçün örnək olduğunu vurğulayıb. Qeyd edək ki, şəhidimiz Fərhad Babayev Azərbaycan Respublikasının ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarında iştirak etmiş və hərbi hissə qarşısında qoyulmuş tapşırıqlarının icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyinə görə Azərbaycan Respublikası Prezidentinin 15 dekabr 2020-ci il tarixli sərəncamı ilə ölümündən sonra vətən uğrunda medalı ilə təltif edilib. Kəlbəcər və Laçın rayonu ərazisində hava limanının tikintisi məqsədi ilə yeri müəyyən olunması ilə bağlı araşdırmalar aparılır. Redaktor Nöqtaz xəbər verir ki, bunu Azalın vitse-prezidenti Etibar Hüseynov deyib. O bildirib ki, araşdırmalardan sonra təyin olunacaq yer cari ilin aprel ayının sonuna qədər müəyyən olunacaq. Nə qədər gülünc görünsə də Ermənistanda Cəlal Artunyana sui-qəstlə bağlı cinayət işi qaldırılıb. Yeni Sabah Nöqtaz xəbər verir ki, bu barədə Kalibr layihəsinin YouTube hesabında yayımlanan növbəti videoda bəhs edilib.
44 günlük müharibənin gedişində ordumuzun dəqiq zərbəsi ilə məhv edilən Qarabağdakı separatçı Qondarma rejimi müdafiə naziri Cəlal Artunyanı həmin vaxtdan heç kim görməsə də artıq ermənilər onun qalıqlarının açıqlama verdiyini də iddia edirlər. Videoda həmçinin Cəlal Artunyanın ordumuzun zərbəsindən güya möcüzəli şəkildə qurtulması Hind filmlərinin fantastik səhnələri ilə göstərilir. Təhsil Nazirliyi Nazir Muavini Məhəbbət Vəliyevanın işdən çıxması ilə bağlı açıqlama verib. Redaktor.az xəbər verir ki, Nazirlikdən Oxu.az-ın sorğusuna cavab olaraq bildirilib ki, Məhəbbət Vəliyeva 25 dekabr 2020-ci il tarixindən səhhəti ilə bağlı öz ərizəsinə əsasən tutduğu vəzifədən azad edilib. Amerika Birleşmiş Ştatına səfər etdiyi məlum olan Ermənistan Başnazirinin həyat yoldaşı Anna Akopyan Los Angeles Hava Limanında həm yerliləri tərəfindən qəzəblə qarşılanıb. Milli.az Qafqaz İnfo istinadən xəbər verir ki, erməni diasporunun nümayəndələri Akopyanı həyat yoldaşının vətənə xəyanətdə günahlandıran plakatlarla qarşılayıblar. Bu barədə Ermənistandakı erməni diasporunun nümayəndəsi Robert Marganyan internetdə yayımladığı videoda məlumat verib. Sputnik Ermənistan Akopyanın doğum günündə Amerika Birleşmiş Ştatına hansı məqsədlə səfər etdiyini öyrənməyə çalışsa da, onun köməkçiləri Ester Sahakyan və Alina Karapetyan zənglərə cavab verməyiblər. Ali xainin xanımı onu belə bir plakatlı qarşılayıblar. O başını aşağı salıb qızarmış vəziyyətdə yoluna davam edib. Bilməlidirlər ki, getdikləri hər yerdə insanlar oxşar yazılar olan plakatlarla onları gözləyəcək deyə Margaryan qeyd edib. Bundan əvvəl Telegram kanallarında Kopyan qızı ilə birlikdə başı aşağı vəziyyətdə mühafizəçilərinin müşahidi ilə havalimanında necə çıxdığını göstərən bir video yayılmışdı. Eyni zamanda Daşnakistun komitəsi Akopyanın Amerika Birləşmiş Ştatına səfərini təqdir etmədiyini bildirən bir açıqlama yayıb. Bəyanatda onun baş nazir Paşinyanın uğursuz diplomatiyasının Azərbaycanla münasibətlərində qorxaq davranışının, müxalifətə qarşı regressiv hərəkətlərinin və cəmiyyətdəki parçalanmanın təmsilçisi olduğunu vurğulayıb. Ermənistan tarixinin ən böyük miqrasiyası ilə üzləşəcək. Publika.az xəbər verir ki, bu barədə erməni siyasətçi Ara Vardanyan deyib. Onun sözlərinə görə Ermənistanda ən böyük köç Levon Terpetrosyanın hakimiyyəti illərində olub. Diasporadakı ermənilərin əksəriyyəti xilaskar Nikolu dəstəkləyirdi. Düşünürdülər ki, yaxşı olacaq. Amma biz bunu görmədik və görməyəcəyik də. Bunun əvəzinə Ermənistan müstəqilliyi tarixinin ən böyük mühacirətini görəcək. İndiyə qədər buna koronavirus mane olurdu, lakin bundan sonra insanlar yeganə çıxış yolunu ölkəni tərk etməklə görəcəklər, Vardanyan deyib. Adı illərdir müxtəlif maliyyə maxinasiyalarında, dövlət vəsaitlərinin mənimsənilməsində və müxtəlif korrupsiya əməllərində hallanan Prezident Administrasiyasının sabiq rəhbəri Ramiz Mehdiyev haqda daha bir fakt üzə çıxıb. Konkret.az-a etibarlı mənbələrdən daxil olan məlumata görə Ramiz Mehdiyev və Prezident Administrasiyasının Humanitar Siyasət Məsələləri Şöbəsinin sabiq müdiri Fatma Abdullazadə tərəfindən Şərq-Qərb MMC adından artıq ləv olunmuş Qafqaz İnkişaf Bankı vasitəsilə 79 milyon manat kredit götürülüb. Lakin kredit bugünə qədər geri qaytarılmayıb. Hazırda bu fakt ətrafında iş korrupsiyaya qarşı mübarizə baş idarəsinə göndərilib və araşdırma aparılır. Xatırladaq ki, Azərbaycanın ən böyük nəşriyyatlarından biri olan Şərq-Qərb nəşriyyatı da Ramiz Mehdiyevə məxsusdur. Verilən məlumatlara görə Azərbaycan Milli Elmlər Akademiyasının əksər nəşirləri bu nəşriyyata həvalə edilir. Əlbəttə bu prosesdə külli miqdarda vəsaitlər mənimsənilir və bütün bunları araşdırmaq sözsüz ki, hüquq mühafizə orqanlarının işidir.